Georgia Dövlət Universitetində tədqiqat qrupu HIV-1-in gizli ştamlarını hədəf alıb məhv etməyi bacaran molekullar hazırlayıb. Mənbə isə Lama DNT-dən antikor genləridir. Alimlər 15 ildir ki, effektiv HIV müalicəsi və qarşısının alınması üçün lamalarla təcrübə aparır. Biologiya üzrə köməkçi professor Jian Liang Hu-nun rəhbərliyi etdiyi tədqiqat virusun ən çox yayılmış forması olan HIV-1-in çoxsaylı ştamlarını zərərləşdirmək üçün lamadan əldə edilən nanobodilərin istifadə edir. Bu komandanın yeni araşdırması Advanced Science jurnalında dərc olunub. Bu virus immun sistemimizdən qaçmağın bir yolunu inkişaf etdirdi. Adi antikorlar böyükdür, ona görə də virusun səthini tapmaq və onlara hücum etmək çətindir. Bu yeni antikorlar isə kiçik ölçüdə olduğu üçün bunu daha asan şəkildə edə bilir deyə Professor Hu izah edib.